Salam. Real intervyu Firdədin. May ayının 28-də Azərbaycan Respublikasının prezidenti İlham Əliyev Ağdam rayonundan səfər etdi və səfərin elə may ayının 28-də baş tutması da çox əlamətdar və çox mühüm bir hadisə idi. Prezident bu səfəri çərçivəsində Bərdə-Ağdam yolunun açılışını, daha artıq təmluq mərasimini və eyni zamanda ə, Ağdam şəhərinin belə deyək, Ağlı şəhər adlandırılacaq. Ağdam şəhərinin təməlqoyma mərasimində və bir sıra digər obyektlərin təməllə qoymasına həyata keçirdi və daha sonra isə Ağdamdan olan Azərbaycan ziyalıları ilə görüş təşkil ovundu və həmin görüşün iştirakçılarından biri Asan radio nun direktoru Əmin Musayev hazırda Real TV-nin qonağıdır. Əmin müəllim, xoş gəlmisiz. Xoş gördük, salamlayıram sizi və tamaşaçılarınızı. Əmin müəllim, gəl əvvəlcə Ağdam təsərrüatlarından danışaq və də doğrudan da çox əlamətdar bir tarixdə getmişsiz ora və çəkilişən öncə qeyd etdiniz ki 4-cü artıq səfərim idi farsçı olaraq. Bəli, artıq 4-cü dəfə idi ki. Amma hər halda hər bir səfərin özünün özünə məxsus Əlbəttir. bir necə deyim, fərqliliyi olur. Bəli. Gəlin bax elə bu səfərin fərqliliyindən danışaq. Təşəkkür eləyirəm. İlk dəfə Ağdamə gedəndə təsəvvür edirsiz biz hansı istər keçitmişik, yəni mən Ağdamdan olan adamlar indi biz Bütün Azərbaycanlılar üçün bu prioritet məsələdir. Əlbəttə ki, hamımız arzuluyurduq və inanırdıq ki, biz mütləq Qarabağ qaytaracağıq və mütləq Qarabağa dönəcəyik, gedəcəyik. Amma ə, Ağdamın bilirsiniz ki, 20%-ndən biraz artıq ərazisi ə, bizdə idi, işğal altında deyildi. Qalan ə, ə, ərazilər isə işğalda idi və Leyla rayon mərkəzi şəhər özü də ə, müəyyən kətlərdən, müəyyən yerlərdən ə, böyük ağdam görünürdü. Aha. Və hamımız özümüzə sual verirdik ki, biz görəsən nə vaxt ora gedəcəyik? Psixoloq olaraq bu çox çətindi. Sən dayanırdın və qarşında elə bir barierlər var idi ki, onları aşmaq mümkün deyildi, amma şükürlər olsun ki, Ağdamda, Qara Bağımızda işğaldan azad olundu və biz artıq işğaldan azad olan rayonlarımıza, qəsəbələrimizə, şəhərlərimizə gedə bilərik. Bu dəfə dediyiniz kimi, mənim üçün 4-cü dəfə idi ki, mən Ağdama gedirdim. Sadəcə 4-cü səfər idi. Elə ağdamlar var idi ki, bir dəfə gedirdim və mən onlardan, onlardan soruşurdum ki, hansı işləri keçirdinsən. Elə avtobusla o ə, köhnə şərti olaraq baryerləri keçəndə bilirsiniz ki, işğalçılar yenə də vurğulayım, bizdə olan Ağdam tərəfdən ə, böyük Ağdama baxanda, işğalda olan Ağdama onlar görünürdü, onların postları da Aha. görünürdülər. Və əlbəttə ki, insanlar deyirdi ki, "Bəs mən bunu yuxuda görürdüm." Mən fikirləşirdim ki, mən nə vaxtsa əlbəttə ki, gələcəyimə inanırdım və hər dəfə yuxuda görəndə bir çoxları maraqlıdır. Bax, eyni fikirlər, eyni söhbətlər. Hər kəs özünə deyirdi ki, bu bu dəfə yuxu deyil, bu dəfə reallıqdır. Amma həqiqətən də Noyabr 20-sindən sonra bu reallığa çevrildi və 28 mayda vurğuladığınız kimi, məsə, Respublika günündə Bəli. Ağdamda olmaq Cənab prezidentin rəhbərliyi ilə o tədbirdə iştirak etmək və təməl qoyma şəhərin təməl qoyma mərasimi keçirilirdi. Yəni bu çox vacib, çox əlamətlər bir gün oldu. Bax, mən elə bir içim. məsələni vurğulamaq istəyirəm, xüsusilə olaraq, yəni bu gün Ağdam Qafqazın Xerasiması kimi adlandırılır və hətta çoxları qeyd eləyir ki, əslində ə Ağdamda Xirəsimadan fərqli olaraq heç nə qalmayı ümumiyyətlə. Bəli. Və e, bu günkü səfər çərçivəsində Ağdam şəhərinin təməl qoyma mərasimi, yəni artıq yeni Ağdamın Bəli. ağlı şəhərin təməllə qoyma mərasimində keçirildi. Sizə gəliriz əslində bu söhbətə. O e, mərasimdən biraz gəlin danışaq. Orda o səslənən fikirlər, cənab prezidentin söylədiyi fikirlər və ümumiyyətlə o ab hava. Ə, əlbəttə ki, qeyri-adi ab hava idi. Niyə? Çünki təsəvvür edin, biz ə, səhər tezdən artıq ə, məkanda olanda Əlbəttə də təamürdür ki, mayın 28-i Respublika günü Azərbaycan üçün ən vacib günlərdən biridir və elə cənab prezident də çıxışının əvvəlində bunu vurğuladı ki, dedi mən istəyirdim ki, məhz bu gün, Respublikə günündə 28 mayda vaxtilə işğalda olan şəhərlərimizdən birində təməl qoyma mərasimi keçirilsin və bu o, rəmzi xarakter daşıyırdı. Ə, ə, həmçinin vurğuladı ki, deyir, mən həmişə biz hamımız əmin idik və mən də həminliklə deyirdim ki, biz mütləq torpaqlarımıza qaydadacağıq deyirəm, amma son bir neçə il ərzində gördüm ki, məcburi köçkünlərlə görüşəndə bəzilərin gözlərində o ümid hiss edilim ki, azalıbdı. Amma şükürlər olsun ki, biz bunu etdik və abhava qeyri-adi idi əlbəttə ki, bir o qədər də çox deyildi. İndi Ə, millət vəkilləri idi, sonra ictimai xadimlər idi, sənət adamları idi, bir neçə media nümayəndələri var idi, 3 nəfər idi deyəsən, elə onların arasında mən də vardım. Uşaqlar var idi, yüksək balla Bəli, bəli özə gəldilər prezidentin qəbul olunanlar və prezident elə onların yanında dayandı, diqqət çəkdi, dedi ki, ə, həti kim nə qədər bal toplamışdı, o barədə də məlumat verdi. Təəssürat fantastik təəssürat idi. Əlbəttə ki, rəsmi isə və qeyri-rəsmi isə var idi və mən də fürsətdən istifadə edib indi bilmən rəsmi xronikada deyəsən o efirə getmədim amma ə, həm ə, asan xidmətlə bağlı qısa danışdım. Asan radio haqqında ətraflı məlumat verdim ki, biz cənab prezident dedim ə, yarım ildən sonra 6 yaşımızı qeyd edəcəyik. Çünki ə, Asan Radio 100 efəm Məs dövlət başçısı İlham Əliyevin tapşırığına əsasən yaradılıb və o biraz təəccübləndi dedi ki, vaxt nə tez keçir, artıq 6 yaşınız Həl. tam olacaq. Dedim, bəli və məlumat verdim ki, biz 2 il hələ bundan qabaq yayımımıza başladıq. O vaxtı işğalda olan ərazilərimizdə Şuşada, Ağdamda, Füzulidə, Hadrudda, Xocalı'da digər ərazilərimizdə və ə, müəyyən o açıq mənbələrdə olan müsahibələr də var. Məsəl üçün Şuşa təlmasında orada ə, bizim Azərbaycanlılarımız məs radio vasitəsilə məlumat alırdı. Döyüş vaxtlarında məs radio vasitəsi ilə, yalnız da internetdə məhdudiyyətlər var idi və döyüş vaxtı dedik ki, radio dalğaları bu məsələyə üzərinə götürülmüşdü. Və döyüş vaxtı təbii ki, sən ə, oturub televizora baxa bilməzsən axı. Amma radio çox mobil, çevikdir və radio ilə cənab Ali Baş Komandanın ə, müraciətlərini eşitdilər. Bu hətta da açıq yerdə vurğulurlardılar və ə, onu da maraqla qarşıladı dövlət başçımız və ə, kifayət qədər hər kəsin imkanı oldu ki, öz fikrini söyləsin. Bu şəhərin planı ilə bağlı indi məndə müəyyən göhdər də var. Deməli təsəvvür edin Bəli, ki, Bəli, buyurun. təsəvvür edin ki, siz biraz əvvəldə vurğuladınız. Ağdam çox ağıllı şəhər olacaq, bir müasir şəhər olacaq. Eyni zamanda ə, dünənə qədər, ay 28-nə qədər bir çoxlarında ağdamlarda sual yaranırdı ki, görəsən Ağdam necə görünəcək, hansı binalar tikəcək, tikiləcək, mərkəz necə olacaq? Bu günə qədər də, yəni bu günə qədər deyəndə mən şərti olaraq deyirəm. Biz Ağdamda yaşayanda və Ardam hələ işğalda olmayanda ən səliqəli küçələr, yəni və düzgün arkitektura baxımından küçələr həm də ağdamdı. Idi. Fotolarda da elə bu var yerə gəlmişkən. Və bir çox küçələr parallel idi, bir-birinə kəsişirdi. İndi bilənlər bilir ki, orada əsas mərkəzi küçə var idi. O məscidlə düz üzbərz olan küçədə böyük bir uzun bir aliye idi. Həmin aliyədə o məşhur çay evi də var idi. Sağı-solu maşın yolu idi və hətta şəhərin mərkəzində 1 və 2 mərtəbəli şəxsi evl evlər də var idi çox ə bu gün isə Ağdamda 9 hətta 16 mərtəbələrin indi orada layihələri göstərildi binaların layihələri bundan əlavə fərdi evlər də təbii ki olacaq bundan əlavə təbii ki bu axıda da informasiya verildi bir daha diqqət çəkmək istəyirəm ki küçələr enli olacaq maşın yolu piyada yolları ilə kəsişməyəcək kifayət qədər geniş olacaq Eyni zamanda velosiped yolları olacaq və velosiped yolları da avtomobil yolları ilə kəsişməyəcək, bir-birinə mane olmayacaq plana görə belədir və qarşərink e, deyirlər də, yəni avtomobili paylaşmaq xidməti bu bəli, bəli. Avropada, dünyada çox populyardır. Sən e, kartla pulu ödəyirsən və avtomobildən istifadə edirsən, sonra elə onu ta, e, fiziki təmas, hər hansısa şirkətlə olmadan elə e, xüsusi yerlərdə saxlayırsan və ya stənlə küçədə saxlayırsan, sonra gəlib başqa stonu götürür vəsait ödəyir vəsəli bu çox yaxşı göstəricilərdir və mayın 28-i işğaldan azad olunan ilk şəhərin təməli qoyuldu. Yəni hansısa obyektlərin yox, hansısa bir başqa bir yanaşma ilə xüsusi olaraq ayrı-ayrı məqsədlər üçün tikilən xüsusi obyektlərin binövrəsi yox, bərpa işləri yox. Məs şəhərin binövrəsi qoyuldu və konsept baxımından çox maraqlıdır ki, orada Zəfər muzeyi də olacaq, Bəli. işğal muzeyi də olacaq. Bir çox mənim yaddımda da elə hə, müharibə vaxtı həmçinin təkliflər olurdu sosial mediada ki, biz işğaldan azad olunan şəhərlərimizi, rayonlarımızı bərpa edəndə bəyin yerlər saxlaq ki gələcək nəsillər görsün. Bəli, görsünlər bəli. və bu konsepsiya ilə dünyada ə, qəbul olunan konseptlərdən biridir. Çünki biz ə, bax o vəhşiliyi, o vandallığı həm də dünya ictimaiyyətinə göstərmək niyyətindəyik sözsüz ki və düşünürəm ki bu çox yaxşı bir effekt verəcək. Təəssüflər olsun ki ə, bax işqal muzeyi adı ilə bizdə muzey yaradılır. Nəyə görə deyirəm də Yen yəni, təəssüf olsun ki, Aydın bizim təntrizimizdə işğal var. Amma ə, biz artıq böyük zəfər qazanmışıq, böyük qələbə qazanmışıq. Ona görə bizim Zəfər Muzeyimiz də var və düşünürəm ki, ə, ümumiyyətlə bu qələbə, elə bu görüşdə də biz bunu hiss etdik. Təbii ki, hami bunu görür və bilir. İlk növbədə bir daha biz bu haqqda həmişə danışırıq. Müzəffər Ali baş komandanımıza dərin təşəkkürümüzü bildiririk qələbə üçün. Şəhidlərimizin ruhu şad olsun. Bu qəl qələbəni bizə yaşadanların və şəhidlik zirvəsində ucal ucalan bizim qardaşlarımızın oğullarına ruhu şad olsun. Qazilərimizə can sağlığı arzulayırıq. Bütün ə, qələbənin memarlarının memarlığında iştirak edən hər bir həmyellərimizə təşəkkürümüzü bildiririk və sözsüz ki ə, bundan sonra biz artıq bu tarixi də qoruyub saxlamalıyıq. Müəyyən o fraqmentləri, çox çətin Bəli. anları həm özümüz yadda saxlamalıyıq, uşaqlarımıza göstərməliyik, nəvələrimizə göstərməliyik, həm də dünya ictimaiyyətinə bax elə bir az əvvəl vurğuladığım kimi nümayiş etdirməliyik. Siz əslində qeyd edəcəksiz, prezidentin ziyalılarla görüşünə məğan fraqmentləri, gəlin amma buna daha geniş bir tərəfdən, geniş məzmundan yanaşaq. Çünki ağdamdan olan ziyalıların, məs ağdamda prezidentlə görüşünün özü bir ə e, simvol idi deyək. Özü əlamətdar bir hadisə, əlbəttə. əlamətdar bir əhəmiyyətə malik idi. Çünki bütünlükdə bu ilk dəfə idi ki, belə bir formatda, yəni hər dəfə bu söhbətlər Bakıda olurdu, məsələn, görüşlər olurdu əlbəttə, amma məhz ziyalılarla orada görüşmək və orada ziyalıların artıq fikirlərini dinləmək, zəfərlə bağlı, qələbə ilə bağlı ə və prezidentin də orada dediyi fikirlər və tövsiyələr. Doğrudan da e, bax bu əslində görüşün əsl mahiyyətini üzə çıxarmış olur. Necə dəyərləndirirsiniz? Yəni orada mən mesajın hətta çıxışlara da qulaq asırdım. İnsanların e, həndi sirincin həddi də yoxdur. Yəni biz ne. o insanları elə bir ki, biz yollarımızı tamamilə fərqli bir amploda görərdik. Tamamilə bir dəyişmiş, tamamilə fərqli bir e, simada, tamamilə necə deyim, elə bir ki, bu insandan sifətində bir həcitsiz bir sirinc vardı tamamilə doğrudur. və başa düşmək olar ki, hər kəsin idealda məsəl üçün 2 il, 3 il, 5 il bundan qabaq arzuladığı e, hansı bir görüntü ola bilərdi bizim e, o vaxtı işğalda olan rayonlarımızla bağlı. Əlbəttə ki, belə bir möhtəşəm görüş, əlbəttə ki, gedir. Böyük Ağdamda olan görüşümüz və sössüz ki, bu formatda. Yəni Biz həmişə əmin idik ki, biz torpaqlarımızı qaytaracağıq. Və ə, həmişə əmin idik ki, biz torpaqlarımızda evlərimizi, binalarımızı, yaşayışımızı bərpa edəndə böyük formatda möhtəşəm görüşlər keçiriləcək və belə də oldu. Məs 28 mayda böyük bir bayram günündə Ağdamın, Yenərdamın təməl ə, qoyulma mərasiminin keçirilməsi əlbəttə ki, fantastik hisslər doğur, doğurur və ə, ham orada sevinirdi. Və elə hər kəsin arzusu da buydu. Təəssüf ki, indi bizim böyüklərimiz var, kim ki bu günü görməyib də, amma dünyadan köçənlər bizim elə yenə də bu gün uğrunda elə birinci Qarabağ müharibəsində həmçinin bu müddə tərzində şəhidlik zirvəsinə ucalan qardaşlarımız, oğullarımız. Amma mən əminəm ki, onlar bizdən də tez hər şeyi görürlər və eşidirlər. Ona görə ümumiyyətlə Həmişə fikirləşirdim ki, bizim şəhidlərimizin ruhu nə vaxt şad ola bilər? O vaxt ki biz torpaqlarımızı qaytaracağıq. Belə də oldu. Onun görə bunu sözlə axara qədər ifadə etmək mümkün deyil. Mən demirəm ki, biz hamımız ifariyə düşək, amma bəzən kənardan baxaq bugünkü günümüzə, vəziyyətimizə, bir xal qalib xalq olaraq hansı səviyyədə və harda görüşlər keçirməyimizə o düşünürəm ki daha motivatsiyalı olacağıq xanta. Əminəm, prezident bu görüş çərçivəsində, daha doğrusu bu səfər çərçivəsində bir sıra tarixi abidələrə də baş çəkdi. Ağnə arasında yerləşən, təbii ki, onların bəziləri tam normal vəziyyətdə, digəri əksərəsi dağıdılmış Mən. vəziyyətdədir. Məsələn, Şaplağı götürək yaxud Mən. digər kompleksləri. Asan rədi olaraq siz də Nizamə olaraq Azərbaycanın əsas Qarabağda yerləşən abidələri ilə bağlı məlumatlar təqdim edirsiniz. Bu görüşdən sonra hansı missiyə düşür Bax, media vasitələrin üzərinə bax, ləhsan radionu tox ki götürək. Yəni mütəmadi məlumatlar yenilənirdi belə. Və mən... burada prezident faktiki olaraq müəyyən istiqamətlər də verdi mediaya öz çıxışında. Məs bu həm ə, bax görürsüz özü iştirak edir, özü daxil olur həmin bu türbiyə. Bəli. Mən ə, deyim ki, siz indi çox vacib məsələyə toxundunuz. Bəli. Çünki biz bunu mediada edəndə yalnız Azərbaycan üçün etməməliyik. Biz bütün məlumatları dəqiqləşdirib biz bütün məlumatları tam korrekt, tam 100% əminliklə dəqiq bilib müxtəlif dillərə çevirib təqdim etməliyik ki, burada özümüz deyək və özümüz eşidək bu kifayət etmir. Təbii ki, daxili PR üçün də biz məlumatları tam dəqiq, asan dildə çatdırmalıyıq. Biz həm radio olaraq bunu edirik, həm də müxtəlif qurumlarla, məsəl üçün Mənəvi Dəyərlərin Təbliği Fondu ilə də bu istiqamətdə işləyirik. İndi radioda çalışırıq. Birgə layihəmiz var. Həmçinin mən özüm də bir prodüser kimi müxtəlif video layihələrdə çıxış edirəm və biz həmişə diqqət yetiririk ki, ə, xarici dillərdə mütləq titrlərlən tərcümə olsun ki, daha böyük və geniş auditoriyaya çıxa bilək. Eyni zamanda biz həm ə, müharibə ilə bağlı, həm dağıdılan şəhərlərimizlə, rayonlarımızla bağlı, məbədlərimizlə bağlı özgəlləşdirən və ermənləşdirən bizim müxtəlif məbədlərimizlə bağlı informasiyanı təqdim edəndə biz çalışırdıq onu rus dilində, ingilis dilində, öz yerində, hətta fransız dilində, ərəb dilində, alman dilində edək vəcora öz loqomuzu qoymurduq. Biz onu ilə yayırdıq internetdə. Yenə Azərbaycan adına deyək də. Dəfələrlə hə, onu və biz yoxluyurduq, təsdiqləyirdik. Tarix institutla mütləq bir mənbə ilə yox, bir neçə nəfərlə müzakirə edib bu məsələləni çox yaxşı bilən, araşdıran alimlərlə dəqiqləşdirib, sonra fakt olaraq xarici dildə təqdim edirik. Əminəm, təşəkkür edirik studiyamıza gəldiyinizə görə və bu əlamətlər ə, səfəri, bu vacib görüşün təəssüratlarını bizimlə tamaşaçılarımızla bölüşdüyünüz üçün. Mən də sizə Doğma Real televizya kanalına təşəkkürümü bildirirəm, sizin diqqətinizə görə çox sağ olun. Minnətdarız bir daha. DDK KİMYA'NIN 28-DƏ AZƏRBAYCAN RESPUBLİKASININ PREZİDENTİ İLHAM ƏLİYEV AĞDAM'A SƏFƏR EDİB VƏ SƏFƏR ÇƏRKƏVƏSİNDƏ BİR SIRA TƏMƏL QOYMA MƏRASİMLƏRİNDƏ İŞTİRAK EDİB EYNİ ZAMANDA AĞDAMDAN OLAN ZİYALARLA GÖRÜŞÜB VƏ ELƏ HƏMİN GÖRÜŞÜN TƏNƏSSÜRATLARINI DA BİZƏ ASAN RADİONUN DİREKTORU ƏMİN MUSƏVİ BÖLÜŞDÜ. SALAMAT QALIN.